Salam, Hüquq İşində verilişində xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz Azərbaycanda ifadə azadlığı və söz azadlığı ilə bağlı məsələyə toxunacaq. Verilişimizin qonağı Jurnalistlərin Həmkarlar İttifaqının sədri Müşfiq Ələsgərlidir. Xoş gəlmişsiniz Müşfiq müəllim. Təşəkkürüm. Müşfiq müəllim, müxtəlif ziddiyyətli fikirlər səslənir. Azərbaycanda söz və ifadə azadlığı tam təmin olunur və əks arqument budur ki, ümumiyyətlə söz ifadə azadlığından söhbət gedə bilməz. Real vəziyyəti siz necə dəyərləndirirsiniz? Real vəziyyət çox normal. Azərbaycanda söz və ifadə azadlığını biz iki kontekstdə belə deyək qiymətləndirə bilərik. Bir real durum, bir də kənardan ona verilən qiymət məsələsi. Real durum əlbəttə ki, çox yüksək. Azərbaycanda ifadə azadlığının, söz azadlığının təmin olunması, ifadə azadlığı daha geniş kontekstdə, yəni söz və ifadə azadlığının təmin olunması söhbət gedirsə, burada yəni tezisvari bu cür vurğulayaq ki, bunu əlbəttə ki, saatlarla müzakirə eləmək olar. İfadə azadlığının təmin olunması üçün Azərbaycanda həm qanunvericilik bazası formalaşdırılıb, təkmil qanunvericilik forması, eyni zamanda qanunvericilikdən irəli gələn tələblərin yerinə yetirilməsi üçün çox ciddi praktiki addımlar atılıb. Təbii ki, Azərbaycan dünyanın az sayılı ölkələrindən, eyni zamanda postsovet məkanının yeganə ölkəsi olaraq, burada söz azadlığının təmin olunması, medianın inkişaf elətdirilməsi xüsusi dövlət konsepsiyası fəaliyyət göstərir və bu, Sovet ölkələri arasında yeganə ölkədir ki, burada Kivin inkişafına dövlət dəstəyi fondu, donor institutu fəaliyyət göstərir. Azərbaycan MDB məkanı arasında medianın özünü tənzimləmə statusu vermiş ilk ölkələrdən və az saylı ölkələrdən biridir. Hələ də MDB məkanında, yaxud da ki, digər pasovet məkanının əksəriyyətində hələ də media üzərində dövlət tənzimləyici qurumları var. Amma Azərbaycan bu prosedurlar çoxdan keçib. Təbii ki, biz bir daha vurğulayıram, sadalaya bilərik çox saylı addımlar, amma təbii ki, söz azadlığı, ifadə azadlığı belədir ki, bu bir yerdə dayanan, belə deyək ki, bir mərhələli proses deyil. Bu, kifayət qədər dinamik bir sahədir. Əvvəllər illərlə inkişaf gedirsə, indi aylarla, həftələrlə, bəzən biz hər gün demək olar ki, müəyyən yenilikləri şahid oluruq burada. Təbii ki, bu yeniliklərin həzm olunması, oturuşması, onların faydalı olanlarının qəbul olunması üçün müəyyən bir zaman tələb olunur bəzən. Ziddiyyətli olur bu məsələlər. Bəzən onların oturuşmasında müəyyən problemlər çıxır. Bu da təbii haldır. Yəni, bu qədər sürətli inkişafı təbii ki, belə deyək ki, qarşılamaq, həzm etmək, uyğunlaşmaq bəzən müəyyən problemlərlə müşahidə olunur. Bu dünyanın hər yanında olduğu kimi Azərbaycanda da belədir. Məsələn, interneti biz vurğulaya bilərik. İnternet çox böyük bir texniki yenilikdir. İnternet çox böyük bir, belə deyək ki, fayda verən bir strukturdur. Amma eyni zamanda təbii ki, onun təzadları da var, mənfi xüsusiyyətləri var. Toxunacaqdırmış. Yəni, biz onu tutaq ki, o mənfiləri aradan qaldırmaq üçün bəzən elə addımlar atılır ki, bu belə deyək ki, bəzən problemlər də yarada bilir. Bu da təbii bir haldır. Media özünü tənzimləyə bildi mi? Bayaq dediniz ki, biz də yeganə ölkəyik ki, tətbiq etmiş bunu. Əlbəttə, burada media deyəndə indi biz məsələyə yenə də iki aspekt yanaşmaq. Mən xüsusən bir, çap mediası nəzərdə tuturam. Mən onu demək istəyirəm. Yəni, söhbət ənənəvi mediadan gedirsə, ənənəvi mediada bəli, biz buna çox müvəffəqiyyətli şəkildə nail ola bildik. Amma məsələ oradadır ki, medianın yeni qolu yarandı ki, yeni media, onlayn media. Burada da hələ prosesi tamamlanmış hesab eləmək olmaz və hələ ki, çox böyük cəhdlər göstərməsinə zərurət olacağını görürük. Bu, nailiyyətə nail ola bildik belə bir ifadə işlətdi. Çap mediası bugün əksəriyyətin, mən hər halda oxuduğum məlumatlardan deyirəm, fikir belədir ki, ictimaiyyətin fikrini tam ifadə edə bilmir. Yəni, alternativ fikri çap mediası özündə əks etdirə bilmir. Bu, nailiyyətdir sizcə? Yox, özünü tənzimləmə mexanizmi siz dediniz, özünü tənzimləmə bir başqa məsələdir. Amma ümumiyyətlə, cəmiyyətə lazım olan bütün informasiyalar çap mediasında əks olunurmu? Bu, biraz başqa məsələdir. Deməli, bu təkcə Azərbaycanda deyil. İndi Azərbaycanda müxtəlif fikirlər səslənilir, amma yəni, orta hesabdan belə hesab eləmək olar ki, lazım olan informasiyanın, xəbər istehsalının təqribən indi 60%-dən yuxarı düşür onlayn medianın üzərinə.
Amma yerdə qalan 40% isə belə deyək ki, bölünür elektron media ilə bizim deməli çap mediası, print media arasında. Və bu Azərbaycan fikirlər müxtəlif ola bilər. Kimsə deyər 70%, kimsə deyə bilər 90%, kimsə nə bilim 50% deyə bilər, amma indi təbii ki, burada subyektivlik var və əlimizdə dəqiq alətlər yoxdur bunu 100% ölçmək üçün, amma hər halda reallıq ortadadır. Hər birimiz bu gün belə deyək ki, sosial media, onlayn media, izləyiciləri, dinləyiciləri, istifadəçiləri və biz reallığı görürük burada. Amma mənə belə gəlir ki, elə 60%-dən yuxarısı artıq onlayn media vasitəsilə belə deyək ki, o informasiya tələbatı ödənilir. Çap medianın durumu, bu çap medianın vəziyyəti, məsələ oradadır ki, çap medianın ortamda durması, gündəmdə durması və fəaliyyət göstərməsinin Azərbaycanda kifayət qədər addımlar atılıb. Amma çap mediası tərsə Azərbaycanda mı gerilib? Yəni, biz dünyaya baxaq, İngiltərənin özündə bir neçə aparıcı, belə deyək ki, transmedia qurumu özünü çap versiyasını dayandırmağa məcbur oldu və onlayn müstəviyə keçdi. Mən İngiltərə misal gətirirəm ona görə ki, yəni artıq İngiltərə kimi ölkədə baş verirsə, dünyanın başqa ölkələrində də analoji hadisənin getdiyini deyə bilərik. Bu, çap medianın, belə deyək ki, real və qlobal bir prosesdən, yəni onlayn medianın kəşf olunması ilə, belə deyək ki, geriləməsi ilə bağlı olan bir prosesdir və təbii ki, burada yerini verir. Amma Azərbaycanda əlbəttə ki, biz çap medianın belə sürətlə, belə deyək ki, sıradan çıxmasında maraqlı deyilir və bunda səbəblər var. Bilirsiniz, çap kağız, belə deyək ki, onun libasıdır, bir formasıdır. Mahiyyət etibarilə qəzetlər özləri bir redaksiyadır və bu redaksiyalarda kifayət qədər professional jurnalistlər çalışırlar. Bunların arasında araşdırması jurnalistlər, xəbər təminat sahəsində ixtisaslaşmış jurnalistlər və medianın nə olduğunu bilən adamlar var. Və buna görə də yaxşı olar ki, çap media zaman-zaman təkamül vasitəsilə, belə deyək ki, öz yerini fərqli bir formalara verməsi. Bu, qaçılmaz bir prosesdir. Amma necə? Yəni, bu redaksiyaların sıradan çıxması ilə müşahidə olmamalıdır. Eybi yox, kağız variantdan kağızı azaldır, keçir, onlayn müstəvidə yayma. Amma bir redaksiya olaraq, ştat olaraq, heyət olaraq onların qalmasına zərurət var və bu gün bunun üçün Azərbaycanda kifayət qədər şərait yaradılıb. Məsələn, bilirsiniz ki, KİV-in inkişafına dövlət dəstəyi fondu ümumi KİV-ləri əhatə edən bir sahə olsa da, daha çox diqqəti çap medianın üzərinə yönləndirir və öz yardımlarını ora yönləndirir ki, bu qalsın, bu strukturlar fəaliyyət göstərsin. Çünki belə deyək ki, hələlik xəbər məkanını tam onlayn media üzərində fokuslaşdırmaq olmaz. Ona görə ki, orada kifayət qədər problemlər var, bilirsiniz. Yəni, xəbərin etibarlıq problemi var orada hələ ki və bu problem aradan qalxmıyor. Bu baxımdan biz tərəfdarıyıq ki, yəni bizim ənənəvi media qurumlarını özlərinin yayım texnologiyanda yenilik eləsinlər. Məsələn, İndi bu beynəlxalq praktikada çox yayılmış bir şeydir ki, məsələn, qəzet redaksiyaları özlərinin onlayn versiyalarını, web saytlarını yaradırlar, web yayımlar təşkil edirlər, özlərinin video görüntülü yayımlarını, sonra üzərindən hətta efirdə yayım məsələlərini qısa dalğalarda təşkil edirlər və s. Yəni, bu müstəviyə keçə bilsə, əlbəttə olar, amma digər məsələdə təbii olaraq, yəni onlayn media istənilən halda önə keçir, bu da Azərbaycan məsələsi deyil. İstənilən halda informasiya çatdırması məsələsində, belə deyək ki, qəzetlərin mövqeyi gerilir. Bir də üzr istəyirəm, müasir dövrdə qəzetlərə xəbər çatdırıcısı kimi yox, daha çox araşdırıcı materiallar təqdim edir. Çünki informasiya gündəli xəbər təminatında istənilən halda texnoloji baxımdan bəli, qədərizdə uzunsullar, amma bu qəzetlərin verdiyi materialın hələ ki sıradan çıxması demək deyil. Çünki daha təfsilatlı, belə deyək ki, məlumatları, hadisələr barədə geniş araşdırılmış məlumatları deməli çatdıranlar hələ ki bizim ənənəvi media qurumlardır. Müştəm, əksəriyyət razılaşar məncə ki, KİV-ə dəstək fondu qəzetlərin ayaqda qalmasına bugün normal bir vasitəçidir və buna çalışır. Başlıca təminatçılardan biri. Bəli, başlıca təminatçısı budur. Çünki reklam bazarı o qədər də yoxdur, inkişaf etməyib. Amma həm də deyirlər ki, KİV-ə dəstək fondu qəzetlərdə müəyyən senzura yaradır və qəzetin ayaqda qalması saxlanılır, jurnalistlərin peşəkarlığının artırılması arxa plana keçib. Nə dərəcədə rol oynayır ki, və dəstək fondu qəzetlərin bu sahədə inkişafında? Valla, kim hansı formada onu deyir, bilmirəm. Yəni, bu sözlər daha çox şayiə kimi fırlanır, amma ortalığa çıxıb, belə deyək ki, əsaslandırılmış bir arqument qoyan deyibdir. Mən sizə təqribi mexanizmi deyim.
Çift fondu ümumi qəzetlərin fəaliyyətinə təsir göstərmir və heç bir şərtdə yoxdur. Siz çift fondunun müsabiqələr üçün, yəni orada maliyyə yardımı almaq üçün verdiyi müsabiqələrin şərtlərinə baxın. Şərtlər nədən ibarətdir? Şərt odur ki, tirajlar bəlli bir həddə olmalıdır. Yəni orada həftəli və gündəli qəzetlər üçün tiraj müəyyənləşdirib ki, ondan aşağı olmaz. Bu da ona görədir ki, yəni biz bilək ki, bu qəzetlər belə deyək ki, müəyyən bir auditoriyanı əhatə edə bilir. 1500-dən yuxarı götürülür tirajlar. Yəni minimal hədd qoyulur. Tiraj həddinin qoyulması təbii ki, onların o mövzu təqdimatının heç bir aidiyyatı yoxdur. Belə bir məsələ. İkinci tələb ondan ibarətdir ki, bu çivlərin adları Mətbuat Şurasının qara siyahısında olmamalıdır, yaxud da ki, barələrində mübahisəli məhkəmə hökmləri olmamalıdır. O deməkdir ki, yəni qəzetlər, belə deyək ki, jurnalistlərin etik kodeksini pozmayıblar və bu dünyanın hər yerində belədir. Normal şəkildə informasiya təminatına məşğul və s. Yəni, biz bu şərtləri sadalaya-sadalaya gedə bilərik. O şərtlərin içərisində çivlərin kontent yaradıcılığı üçün hər hansı bir məhdudiyyət yaradıcılığını biz görmürük. Bu mümkün deyil. Keçək digər bir tərəfə. Orada bilirsiniz ki, çift fondu ayrı-ayrı, belə deyək ki, biz qəzetlər deyək ümumi şəkildə, yəni hansı çift qurumlarına ki, maliyyə yardım göstərir, bu maliyyə yardımı da, bilmirəm, necə səsləndirək bunu, bu ayrı-ayrı layihələrin maliyyələşdirilməsidir. Belə deyək ki, konkret mövzu üzrə verir, o mövzu üzrə onun araşdırma aparmasını istəyir və bu da onların bir səhifəsini əhatə edir. Tutaq ki, qəzet 16 səhifə çıxırsa, 24 səhifə çıxırsa, 8 səhifə çıxırsa, çift fondu onların bir səhifəsində gündəlik, yəni dövrünə uyğun olaraq bir səhifə material getməsini istəyir. Bu materiallar isə ümum Azərbaycan belə deyək ki, əhəmiyyətli məsələlərə həsr olunur. O materialların keyfiyyətini sizdə yoxlamaq üçün mexanizmlər var. Əlbəttə var. Yəni nə dərəcədə araşdırılır ki, bu keyfiyyətli materiallar dərc olunur? Büdcədən ayrılmış bu vəsait səbəbəsiz yerə xərclənir. Mən o məsələ gələcəm. Yəni bunu tamamlayaq ki, biz orada digər səhifələrdə nəyin getməsinə, yəni çift fondu qoşulmur, hər kəs sərbəstdir və bu praktikada da görürük. Yəni onlar özlərinin auditoriyasını və kontent yaradıcılığını özləri belə deyək ki, müəyyən edirlər. Qaldı ki, növbəti sualınıza, əlbəttə o kimlərə ki, maliyyə yardımı göstərilir, maliyyə yardımı ayrılır o layihələrin icra edilməsi üçün. Təbii ki, məcburidir ki, onlar gündəlik özlərinin bir nüsxələrini ki, fonduna çatdırırlar. Çift fondunun monitoring qrupu var, işçi qrupu var. Gündəlik o məsələləri belə deyək ki, monitoring edirlər. O səhifələr zaten sayıları bir 33-34 qəzetdə, yəni o müsabiqədə qalib gəlməyə bacaranlar. Bunların da hər hansının bir səhifə olursa, o bir səhifələr bəli monitoring edilir və baxılır onlara. Nəzarətsiz deyil. Siz jurnalistlərlə də yəqin ki, aktiv işləyirsiniz və jurnalistlərlə bağlı... Bəli, jurnalistlərin peşəkarlıq məsələsini dediniz. Onu nəzərə çatdırım ki, yəni çift fondu bu məsələdə də kifayət qədər diqqət yetirilir. Fəaliyyət çox şahəlidir. Birinci ondan deyək ki, hər il çift fondu jurnalist peşəkarlığının artılması ilə bağlı deməli, müsabiqə elan edir. Ölkənin aparıcı jurnalist təşkilatları oraq müsabiqə belə deyək ki, sənədlər təqdim edirlər. Kimlər ki, qalib olurlar, orada onlar ölkə jurnalistinin treninqlər, seminarlar və s. keçirirlər. Bu məsələnin bir tərəfi. İkinci, bilirsiniz ki, konkret mövzular üzərində bəzi... Eyni zamanda üzr istəyirəm, yəni jurnalist peşəkarlığıdır, print mediada ədəbi dil normalarının monitoringin keçirilməsidir və elektron mediada ədəbi dil normalarının qorunmasına nəzarət. Yəni üç istiqamət üzrə bu jurnalist təşkilatları üçün müsabiqə elan olunur və onlar qalib olub bu sahə üzrə aparılır. Əlavə olaraq Mətbuat Şurası deməli icra qurumları ilə media qurumları arasında əlaqələrin inkişaf etdirilməsi adlı bir deməli xəttə həyata keçilir. Bunun tərkibində ayrı-ayrı icra qurumları ilə çox intensiv şəkildə jurnalist təşkilatlarının görüşləri keçilir. Bilirsiniz ki, Azərbaycanda ilkin mənbədən informasiya almaq kimi belə deyək ki, bir məsələ də aktualdır, mövzu da aktualdır.
Həmin görüşlərdə ki, bu görüşlər də ildə çox saylı keçirilir. Müxtəlif rayon icra hakimiyyətlərlə, nazirliklərlə, komitələrlə və s. çox saylı keçirilir. Deməli, həmin görüşlərdə jurnalistlərlə həmin icra qurumlarının birbaşa təması yaradılır oradakı. Yəni, jurnalistlər həm istədiyi suallar yerindəcə verib ala bilərlər, həm də orada belə deyək ki, bir-birinin koordinatlarını götürüb, münasibətlər qurub, informasiya mənbəyi kimi oradan alış-veriş edə bilərlər. Yəni, bu baxımdan da ciddi əhəmiyyətli işlər görülür. Bundan başqa, informasiya əldə etmək haqqında qanun təbliği sonra, bir də vurğulayıram, ilkin mənbədən informasiya əldə etmək və s. aktual məsələlərlə bağlı, məsələn, bu il İslam Həmrəli ilində tutaq ki, bununla bağlı fondun çoxsaylı tədbirləri nəzərdə tutulub və s. yəni, ölkədə media ilə bağlı hansı aktual məsələlər varsa ki, fondu orada mütləq şəkildə aktiv olur. Seçkilər keçirilərkən seçki dövründə bir neçə dəfə deməli, görüşlər məsələn təşkil edir. Ölkənin ali seçki qurumu ilə, Mərkəz Seçki Komissiyasından tutulmuş yerli seçki qurumlarına qədər jurnalistlərin orada görüşləri təşkil olunur və s. Yəni, hər il hansı aktual məsələ varsa, ki, fondu mütləq onunla bağlı geniş görüşlər keçirir. Buna imkanı var onun, yəni bunu təşkil eləmək üçün. Və belə deyək ki, jurnalistlər orada iştirak edir, münasibətlər qururlar. Əlavə olaraq, jurnalistlər üçün ildə 3 dəfə fondun öz hesabına, əlavə olaraq da bir neçə başqa dövlət qurumları ilə müştərək müsabiqələr keçirilir. Mən nəzərdə çatdırım ki, sonuncu statistikaya görə orada təkcə, məsələn, 2016-cı ildə mindən yuxarı jurnalist o müsabiqələrə qatılmışdı. Onlardan səhv eləmirəmsə 650-yə yaxını qaliblər olmuşdular, məsələn. Onlar belə deyək də, onların yazıları bizim ekspertlər tərəfindən qiymətləndirilir. Bu deməkdir ki, onlar həm hansı yazılarda belə deyək ki, texniki baxımdan məsləhətlər alırlar, yazılarda yanlışlıq varsa onlar düzəldir və bunların peşəkar inkişafına təşkil edirlər. Həm də onlar müsabiqənin qalibləri olaraq müəyyən maddi vəsait əldə edirlər ki, bu da jurnalistlərə əlavə bir belə deyək ki, dəstəkdir ki, onlar həm özlərini o vəsaitə sərf edib, özlərinin intellektual bilgilərini, peşəkarlıqlarını inkişaf etdirsin, həm də müəyyən sosial qayğılarını həll eləsinlər. Və s. yəni, bu tədbirlər o qədər çoxdur ki, mən bilmirəm, yəni sadalanmaqdan olarmı? Hansısa hüququ pozulan jurnalistin və yaxud jurnalistika ilə məşğul olan şəxslərin yanında dayanmaqda necə? Bu sahədə yəni dayanmağı bacarırmı kütləvi informasiya vasitələrinə? Dövlət dəstək fondu, mətbuat şurası və yaxud digər jurnalist təşkilatları? Məsələn, nümunə göstərə bilərik, bir neçə gün öncə Yasamal rayon icra hakimiyyətinin başçısının hansısa jurnalistə sərt təpkisi, nə reaksiyalar oldu? Oldu, mən gətirirəm. Çif fondunun missiyasına daxil deyil. Çif fondu bilirsiniz ki, cənab prezident tərəfindən imzalanmış, Çivin inkişafına dövlət dəstəyi konsepsiyası əsasında fəaliyyət göstərir və o fəaliyyətin konkret istiqamətləri var. O istiqamət üzrə fəaliyyət göstərir. Yəni hüquq müdafiəçiliyi Çif fondunun belə deyək ki, o missiyasına daxil deyil. Bu başqa bir məsələdir. Mətbuat şurasına gələndik. Mətbuat şurası bilirsiniz ki, konkret müraciətlər əsasında məsələlərə baxır, münasibət bildirir və elə bir, mən xatırlamıram, elə bir məsələ olsun ki, mətbuat şurasına müraciət olsun və mətbuat şurası onun üzərinə getməsin, münasibət bildirməsin və o məsələni belə deyək ki, yekunlaşdırmasın. Yəni, mən şəxsən belə bir məsələ xatırlamıram. Müraciətdən əlavə, əgər hər hansı bir tendensiya xarakteri alırsa, belə deyək ki, ardıcıl olursa, negativ amillərdən söhbət gedir. Burada müraciət də gözləmir. Mətbuat Şurası, bilirsiniz ki, Mətbuat Şurasının sədri Cənab Əflatun Amaşovun adından bəyanat səsləndirilir, yaxud da ki, ümumi Mətbuat Şurasının bəyanatı səsləndirilir və o məsələlərə, belə deyək ki, münasibət bildirilir. Üçüncü bir istiqamətdən, yəni konkretləşdirirsinizsə məsələni Yasamalda baş verən, bilirsiniz, o məsələdə, indi Əflatun müəllim burada deyildi, amma mən mavin olaraq açıqladım müəyyən münasibətləri. O məsələdə bir mənalı deyil. Bir, dediyim ki, bəzən jurnalistlər gözləyirlər, həm konkret problemlər rastlaşmışsansa müraciət etmək lazım mətbuat şurasına ki, yəni burada problem var və mən bu problemin həllində maraqlıyam. İlkin olaraq insanın müraciəti lazımdır. İkinci bir tərəfdən, orada məsələ bir mənalı deyildi. Yəni, konkret olaraq bu mənim mövqeyimdir və bildirirəm siz üçün. Bilirsiniz, hər bir icra qurumunun tərkibində informasiya verməyə məsul olan qurumlar var. Və bu informasiya almağın da qayda qanunları bunu izah etməyə ehtiyac yoxdur. Zaten hər kəs bilir. Bu informasiya əldə etmək azarlığı haqqında Azərbaycan Respublikasının qanunda, eləcə də kütləvi informasiya vasitələri haqqında qanunda çox açıq şəkildə orada şərh olunub.
Bilirsiniz, mən küçədə nazirlə, icra başçısı ilə, yaxud da ki, hansı bir məsul şəxslə rastlaşmışam, mütləq ona yaxınlaşıb həmin anda informasiya almalıyam deyibən elə bir anlayış yoxdur. Əm sizi hər hansı bir informasiya maraqlandırırsa, əlbəttə icra başçısına yaxınlaşın, amma bu vermirsə, tutaq ki, həmin anda müvafiq deyilsə onun informasiya verişi, sizin orada belə deyək ki, sona qədər təkid eləməsin elə bir anlayış yoxdur. İcra hakimiyyətinin informasiya verməyə məsul qurumu var, mətbuat xidməti var, ictimaiyyətlə əlaqələr qurumu var. Siz müraciət edib ala bilərsiniz. Bu başqa məsələdir. Ola bilsin ki, siz sorğunuza vaxtında cavab ala bilməzsiniz, verməzlər yaxud da ki, mümkün hallardır bunlar. Onun üçün də yenə prosedurlar var. Siz lazımı qurumlara müraciət edib belə deyək ki, o informasiyanın oradan əldə olmasına nail ola bilərsiniz, yaxud da ki, o informasiya qurumunun informasiya sahibinin cəzalandırılmasına nail ola bilərsiniz. Amma burada çox təəssüf ki, bizdə bu hal bir neçə dəfə təkrarlanır. Məsələn, bir dəfə metroda bilirsiniz, o yanğın hadisəsi olmuşdu. Həmin vaxtda da eyni hadisə təkrarlandı. Məmur iş başındadır və həmin anda onun görmək istədiyi müəyyən işlər var. Yerinə yetirməli olan işlər var və o işləri görməsinə kimsə mane ola bilməz. Siz baxın, çox təəssüf ki, bizdə o praktika tətbiq olunmur. Xarici ölkələrə baxın. Yəni adətən bu cür hadisələr vaxtı jurnalistlər üçün konkret yer ayrılır. Onlar həmin yerdə dayanaraq belə deyək ki, məsul şəxsdən informasiya sorurlar. Amma çox təəssüf ki, bizdə o praktika tətbiq olunmur. Bir daha vurğulayıram, biz tez-tez rastlaşırıq. Nə bilim, küçədə filan nazirlə rastlaşdım, mənə baxmadı, filan kəsə belə dedim, mənə cavab vermədi. Arkadaş, bu iş başındadır, yaxud da ki, sərbəst vaxtındadır. İnformasiya verməyə məsul olan şəxslər var, onlarla çalışmalısınız. Bəlkə özünüz də vurğuladınız, o informasiya azlığı səbəbindən jurnalistlər məmuru görərkən məsələn informasiya... Bu artıq başqa bir məsələdir, bələ, belə bir problem var, bu hər yerdə var, bunu danmaq olmaz əlbəttə. Təsadüfi deyək ki, Azərbaycan Mətbuat Şurasında dəfələrlə deməli, informasiya verməyə məsul olan qurumlarına, yəni mətbuat xidmətləri ilə tez-tez görüşlər, toplantılar keçirilir. Mətbuat xidməti ilə jurnalistlərin görüşləri keçirilir ki, jurnalistlər istənilən vaxtı ilkin mənbədən informasiya əldə etmək belə deyək ki, imkanlarında olsunlar. Bu zəruri bir məsələdir. Əlbəttə, bu məsələnin 100% həll olunduğunu demək olmaz. Burada müəyyən, əlbəttə ki, çatışmazlıqlar var. Amma bu hal icra başçısı ilə baş verən haladır. Yəni, belə deyək ki, bir daha vurğulayıram, informasiyanı verməyə məsul edilmiş şəxslər var. O şəxslərlə əlaqə saxlamaq. Yəni, problem yaranırsa, bəli, orada sizə deyim ki, informasiya əldə etmək azalığı haqqında Azərbaycan Respublikası qaydasında. Orada həm sorğuların verilməsi cavab alması, həm də sorğunun verilməməsinə görə yaranan məsuliyyət var. Əlavə olaraq bilirsiniz ki, keçən il bizim mülki məcəlliyə əlavə edildi. Orada informasiya verməməyə görə bilirsiniz ki, orada sanksiyalar sərtləşdirildi. Vəzifəli şəxslərə qoyulan belə deyək ki, o cəzalar daha da sərtləşdirildi. Xatırlayırsınız 180-ci maddə çəpləmiş keçənlər tətbiq olundu artıq bunlar. Yəni bu məsələ onu göstərir ki, aktual məsələdir. Əlbəttə ki, qanunvericilikdə də bu dəyişikliklər aparılır. Bu ciddi məsələdir, üstündə düşünülür, iş aparılır, amma belə haldır ki, bunu heç yerdə 100% belə deyək ki, aradan qaldırmaq da mümkün deyil. Yəni, qurumların... Jurnalistikanın ümumi aktual problemlərindən biridir. Bəlkə yəni. O qurumların da hansısa, məsələn, Mətbuat Şurası etik davranış kodeksini pozanlara qarşı bir qara siyahı hazırlayıb və bəlkə informasiya verməyən qurumlarda bir hansısa qara siyahı deməyə, hansısa bir siyasi hazırlansın və yaxud stimullaşdırıcı hansısa tədbirlər görülsün. Bu təklif zaman-zaman səslənir, amma siz fikir verirsinizsə, biz danışanda bəzən bir məqam var ki, biz onun üzərindən keçirik. Əlbəttə, Mətbuat Şurası fədakarlıq edib, öz-özünün üzərinə çox-çox böyük missiyalar götürüb. Hansılar ki, bir qisminə baxsınız, dünyanın heç bir Mətbuat Şurasının, dünyanın heç bir ölkəsində, Azərbaycanda olduğu qədər Mətbuat Şurasının yükləndiyi bir qurum yoxdur. Mətbuat Şurası bugün ən azı özünün missiyasından əlavə 8-9 istiqamət üzrə fəaliyyət göstərir və hər kəsin üst tutur. Ölkədə çoxsaylı QHT-lər var. Jurnalistika sahəsində də ən azı mənim bildiyimə qədər bir 50-yə yaxın jurnalist təşkilatı mövcuddur. Bunlardan bir 15-20-yə yaxını aktiv fəaliyyət göstərənlərdir. Beynəlxalq status qazanmışları da hətta var və s. və ilaxır, yəni kifayət qədər aktivdir. Bilirsiniz, bu qədər problemin hər birini, həllini Mətbuat Şurasından. Mətbuat Şurası, belə deyək ki, medianın, o etik qaydanı pozanların qara siyahısını hazırlayırsə, başqa bir jurnalist təşkilatı da çıxsın, o təşəbbüsə sahibli eləsin. Əgər hər işi ölkədə Mətbuat Şurası həyata keçirəcəksə, onda digər jurnalist təşkilatları nəyə lazımdır?
Nə qədər ölkədə belə deyək ki, jurnalist təşkilatı var, nə qədər media sahəsində fəaliyyət göstərən qeyri-hökumət təşkilatları var. Hardadılar? Biz siyahılara baxsaq, ildə 100 minlərlə qrant vəsaiti daxil olur və xərclənir. Haradadır o qrant vəsaitləri? Bu təşkilatlar nə ilə məşğuldular? Bərabər şəraitdə fəaliyyət göstərə bilirlər mi? Mətbuat Şurası və digər jurnalist təşkilatları? Mən nəinki bərabər şəkildə və daha yüksək şəkildə onların fəaliyyət göstərməsi üçün belə deyək, şərait var, əlbəttə mövcuddur, buna baxmaq lazımdır. Çox təəssüf ki, bəzən o verilən şəraitdən hətta belə deyək ki, neqativ yönə sui-istifadə hallarda mövcuddur. Normal şəkildə jurnalist təşkilatları siyasətdən kənar sırf peşəkar problemlərin aradan qaldırılması üçün fəaliyyət göstərə bilərlər. Nəinki informasiya verməyənlərin qara siyasi, mən sizə onlarla təklif sadalaya bilərəm ki, bunların hər birini bir jurnalist təşkilatı öz üzərinə götürüb bu missiyanı yürütsə, belə deyək ki, daha böyük nailiyyətlər əldə etmək mümkündür və bunun üçün şərait var. Siz hər şeyi də gedib Mətbuat Şurasından gözləmək. İndi Mətbuat Şurası biraz koalisyon qurumdur. Burada daha çox qurumlar var, imkanlar var. Mətbuat Şurasının sədri daha təşəbbüskardır. Belə deyək ki, özü professional media içərisindən çıxıb, ömür boyu media adamı olub, o qayğıları bilir, daha çox fədakarlıq eləyir, istəyir, daha çox problem eləyirsən. Və bunun təşəbbüsündən irəli gələndə sonra sabah yapışırlar yaxasından ki, bu sənin missiyondur, eləməlisən. Amma götürün Mətbuat Şurasının nizamnaməsinə baxın. Mətbuat Şuraları, dünyada mətbuat şuralarını müqayisə edir. Hansı bir ölkədə bu qədər mətbuat şurası var və bu qədər yüklənmiş mətbuat şurası var? Bir nümunə tapsaq, onun üzərində müqayisə edə bilər. Qaydaq elektron mediyaya və siz vurğuladığınız kimi bugün özünü ifadə daha çox sosial mediyada və onlayn televiziyalarda mümkündür. Eyni zamanda sosial şəbəkədə aktiv olan bəzi insanlar sonradan təqibə məruz qalır. Demək olarmı ki, artıq sosial şəbəkələr, digər onlayn media artıq belə deyək də, çərçivəyə alınıb və gələcəkdə hansısa maneələrlə qarşılaşacaq real olaraq. Aydındır. Teleradio yayımı, televiziya və radio yayımı istənilən halda dövlətlər arası razılaşdırmalarla həyata keçirilir. Bir ölkənin televiziya qurumunun, radio qurumunun, digər bir ölkənin belə deyək ki, ərazisində yayımı ilə bağlı məsələ qanunvericiliyə əsasən və bu tək Azərbaycanda deyil, dünyanın hər bir yerində bu dövlətlər arası razılaşma ilə həyata keçirilən belə bir prosesdir. Bu problemi, əgər problem varsa, bunu qarşılıqlı danışıqlar aparıb aradan qaldırmaq mümkündür. Sən kimsədən, hər hansı bir ölkədən bəyanat vasitəsilə və s. tələb etmək olmaz ki, sən mütləq şəkildə bunu həyata keçirməsin. Yəni, bu sahədə problem varsa, bunu razılaşmaq lazımdır. Fəaliyyətində neqativ varsa, neqativi aradan qaldırmaq lazımdır və s. Yəni, çox təəssüf ki, biz burada, belə deyək ki, danışıqlar aparıb razılığa gəlmək, problemi aradan qaldırmaqdan daha çox, belə deyək ki, bəyanatlar səsləndirib, problemi daha da qəlizləşdirmək yönündə bir proses görürük. Bu da təəssüf edici haldır. Üzr istəyirəm. Qaldı ki, sosial şəbəkələr məsələsinə. Mən bu gün qayıtmışam bizim qərb bölgəsindən. Biz çox sayı rayonlar keçirdik. Maraqlı bir mövzuda təlimlə keçirdik. Bu Avropa Şurasının, ATƏT-in Bakı nümayəndəliyi və Mətbuat Şurasının bir layihəsi var. İfadə azadlığı və şəxsi həyatə hörmət. Bilirsiniz ki, ifadə azadlığı əsas hüquqlardan biridir, amma mütləq hüquq deyil. Yəni, burada onun müəyyən bir mərhələlərdə məhdudlaşdırılması məsələsi var. Dövlət sirri anlayışı var, kommersiya sirri anlayışı var, şəxsi həyata hörmət məsələsi var və s. Bütün bunlar halında bu Avropa İnsan Haqları Konvensiyasının 10-cu maddəsi ilə, eləcə də BMT-nin deməli, bəyannaməsi ilə orada bilirsiniz ki, ifadə azalının hansı mərhələdə məhdudlaşdırılması üçün müəyyən bir sərhədlər çəkilibdir orada. Çox təəssüf ki, bizim onlayn media istifadəçiləri, ümumilikdə internet istifadəçiləri çox zaman interneti azad, nəzarətsiz və sərbəst bir zona kimi qəbul edirlər və burada nə istəsən deyibən, belə deyək ki, yaya bilərsən deyibə bir anlayış var. Hansı ki, bu belə deyil, siz özünüz də bilirsiniz. Çünki qanunla çərçivələr, məsələlər həm də internet üzərinə aiddir. Tutaq ki, kimsənin şəxsi özəl həyatına müdaxilə etmək olmaz. Bu, qəzet və jurnal üçün də keçərlidir, televiziya, radio üçün də keçərlidir, eyni zamanda belə deyək ki, onlayn media üçün də keçərlidir. Böhtan atmaq hər yerdə cinayətdir. İstərsən bunu toplum qarşısında et, mitinglərdə et, piketlərdə et, televiziya, radio yaxud da ki, qəzet təhqir etmək yol verilməzdir və s. Yəni, bu baxımdan son vaxtlar Azərbaycanda onlayn medianın tənzimlənməsi üçün müəyyən addımlar atılır.
informasiya əldə etmək və yaymağa birbaşa aidiyyatı olan, yaxud da ki, dolayısıyla aidiyyatı olan qanunvericilik aktlarında bilirsiniz ki, dəyişiklər olunur. Mülki məcəllədə, cinayət məcəlləsində, KİF haqqında qanunvericilikdə dəyişiklər edildi. Ən nəhayət, informasiya, informasiyalaşdırmaq və informasiyanın mühafizəsi haqqında qanunda da müəyyən dəyişiklər və əlavələr edildi ki, çox təəssüf ki, yenə də deyirəm, burada o qanunları şərh edib insanlara çatdırmaqdan daha çox o qanunlar ətrafında ajotaj yaratmağa cəhd göstərilir. Mən ümid edirəm ki, zaman keçəcək, bu cəhdlər boşa çıxacaq, yəni o ajotaj yaratmaq istəyənlərin cəhdləri boşa çıxacaq. Nəhayət onda qanunun real mahiyyəti barədə, belə deyək ki, əhalidə real təsəvvür yaranacaq. O, məhdudlaşdırıcı yox, tənzimləyici bir, belə deyək ki, qanunvericilikdir. Onlayn mediada baş verən əyintilərin hər birimiz qurbanına çevrilə bilərik. Orada çox xətalar hər birimizi hədəf ala bilər, sizi də, məni də, digər vətəndaşlar da. Bəzən insanlar fikirləşib ki, əgər mənə gəlib çatmayıbsa, deməli, belə deyək ki, burada nə istəsələr edə bilərlər. Amma hər birimiz hədəf alına bilərik. Ona görə də bu sahədə tənzimləməyə ehtiyac var. İndi qanunvericilikdə dəyişikliklər edilib. Lazımdır ki, bu qanunvericilik dəqiqliyi ilə şərh olunsun və əhaliyə çatdırılsın. Bugün əhalinin 80% internet media istifadə, internet istifadəçisidir. Və bu 80%-ın çox böyük bir hissəsi həm də xəbər istehsalçısıdır. Onlar yəni pasiv xəbər alıcısı deyil, həm də özləri belə deyək ki, xəbər yayıcısı, istehsal edicisidirlər. Təbii ki, onlar xəbər istehsalı zamanı hansı çərçivələrin gözlənməsi olduğunu bilməlidirlər. Bunun üçün də ilkin mərhələdə qanunvericilik olmalıdır. Qanunda bu şeylər əksini tapmalıdır ki, vətəndaş da ona baxıb orada mariflənə bilsin, öyrənə bilsin. Təşəkkür edirəm Müşk müəllim. Çox sağ olun verilişimizə qatıldığınız üçün. Siz sağ olun, təşəkkür edirəm. Siz hüquq işığında verilişinin növbəti buraxılışına baxdınız. Sağ olun, növbəti verilişlərdə görüşənədək.